El arasında kupça kimi tanınan daşınmaz əmlakın qeydiyyata alınması barədə çıxarış verilərkən 30 manat dövlət rüsumu ödənməlidir. Bundan başqa çıxarış üçün xidmət haqqı da var. Xidmət haqqı əmlakın sahəsi, yerləşdiyi ərazi kimi amillərdən asılı olaraq dəyişir. Görəsən bölgə sakinləri çıxarış üçün ödədikləri məbləğdən razıdır? Mənim üçün münasibdir, heç bir əziyyət çəkmədən mənim üçün münasibdir. Səhv eləmirəmsə 52 manat bir ödəmişəm. Haradasa bir o qədər də əlavə xidmət üçün, daşınmaz əmlakın reyestr xidmətinə pul ödəmişəm. Asan xidmətdə mən heç bir çətinlik çəkmədən evimə lazım olan bütün sənədləri, eyni zamanda dövlət reyestrindən çıxarışları almışam. Reyestr xidmətində bəli, bəzən 200 manatda deyirlər, bəzən 100 manatda deyirlər. Mən bir dəfə kupça üçün ev, oğlumun evin kupçasını almaqdan ötürü 180 manat pul keçirmişəm. Kupçanın hal-hazırdakı qiyməti əlbəttə bizi qane etmir. Məsələn, mənim elə öz evimi götürək. Hər bir sənədim var. 90-cı ildən, 80-ci illərdən atababa yurdunda ev tikmişəm. Evin bütün çerçivəsi falan, hər şey, hər bir sənədi var. Köhnə pasportu da var, amma kupça tələb olunur. Kupçanı götürmək isə qiymətinə görə mənim üçün bir problemdir. Əlbəttə istəyərdik ki, rayonlarda, bölgələrdə qiymət biraz aşağı olsun. Hamının da güc çatsın, evinə sənədin götürsün, sənədlərin dəyiləşdirsin. Sabah bunun sığortası da ola bilər, hal-hazırda hansı ki tələb olunur. Sığorta da eləmək mümkün olsun. Kupça olmasa, ev elə bil havadadır. Öz evimizin kupçası yoxdur. Ən zorusunu təxminən 200 manata kimi belə işitmişəm. İşitdiyimi deyirəm. Dəqiq bilmirəm. Müraciət eləməmişəm. Ona görə də dəqiq bilmirəm. Kupçu olsa daha razı ki, bəzi əməliyyatlar lazımdır. Eləmək, görmək, nəsə bir iş görmək lazımdır. Orada kupça tələb olunur. O da ki, qalırsa sonra işi görə bilmirsin. Kupçu olmadı onu görə. Kim istəməz ki, ucuz olmayın. Belə maraqlanmamışam, yalanla danışa bilmərəm. Kupça söhbəti mən çoxdan keçmişəm, daha deyə bilmərəm indi onun qiyməti neçəyədir. Bu çox da baha olmasın gərək ona. Evin əsas sənədidir da, mütləq lazımdır. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin son açıqlamasına görə ölkədə uşaq psixoloqlarının sayı az. Məsələni region sakinləri ilə müzakirə etdik. Onlar həqiqətən də uşaq psixoloqlarına ehtiyac duyur. Ümumiyyətlə, sakinlər öz övladlarını psixoloq aparırlar. Şəhərdə belə psixoloq mərkəzini bilmirəm. Yəqin ki, klinikalarda var. Psixoloq aparmaq uşaqların gələcəyinin inkişafına çox böyük təsir göstərir. Hər bir valideyn baxmalıdır ki, öz uşağında nəyi çatışır, nəyi çatışmır, bu uşaqda hansı problemlər var. Kiçik yaşlarında özünü göstərən əlamətlər böyüyəndə böyük fəsadlar verir. Ona görə mən çox istəyərdim ki, bütün uşaqları sağlam, hətta olsalar da psixoloq yoxlanışını keçirməyə məsləhətlidir. Hətta uşaqlar tez-tez küsürlərsə və uşaqların yuxusu olmursa və hətta öz yaxınlarına zərər verirsə, uşaqlarda aqressiyanın yaranma səbəbləri çox dərin zamanlarda bu alimlər belə hesab edirlər ki, həmin uşaqlar yəqin ki, xüsusi psixoloqlar nəzarət altında olmalıdırlar. Olmalıdır. İntihası mən hələ tanımıram. Bağçaya gedən vaxtdan 3 yaşından, 5 yaşından belə aparılmalıdır ki, onun özünün aparmaq davranış tərzi, onun həyata baxış tərzi, məktəbə gedəndə də hətta onu psixoloq da onu yoxlamalıdır ki, uşağın xəsiyyəti nəyə çatışır, nəyə çatışmır. Bizim elə bir qohumlarımız var idi ki, uşaqla əsasən ailə daxili münaqişə olduğuna görə problem yaşamışdı. Bu isə uşağa daha çox təsir etdiyinə görə uşaqların psixikası pozulmuşdu. Və bu da nəhayət əsəbliyə gətirmişdi. Buna əlaqədar olaraq ona psixoloqa müraciət etdi. Uşaq normallaşmaya başladı, əsəbləri yerinə gəldi. Uşaq psixoloquna ailədə münaqişələr baş verdiyi zaman, təbii ki, valideynlərin bir-birindən sözləri uyğun gəlməyən zaman, yəni bu da uşaqların psixikasına təsir edir. Həmin zaman uşaqlar mütləqdir ki, psixoloqa
göstərmək. Uşaqların yəni həmin vəziyyətdən çıxartmağa çalışır da psixoloq öz fikirləri ilə, sözləri ilə. Yəni alışdırmağa çalışır ailədəki münasibətlərə bir növ. Hər bir ailənin təbii ki psixoloq olmalıdır. Psixoloqsuz ailə, yəni hər bir ailə ola bilməz ki, hansısa bir ailədə münaqişəsiz, sözsüz, söhbətsiz ailə olsun. Orada psixoloqun mütləq ehtiyacı var. Aparsın məşğul olurlardı. Heç kimsə pis baxmır. Hamısı yaxşı laqeydli, yaxşı laqeydli göstərir. Psixoloqla bağlı xəstəmiz olanda, biz ona ehtiyac olanda xəstəni aparırıq yanına. Psixoloqlar bir dənə deyil, hətta. Lazımı qədərdir, çox təhlükəlidir. Aparırıq, baxırlar, əvvəl müayinə edirlər, sonra resept yazırlar, sonra gedib dərmanını alırıq. Bizim rayonda yoxdur, aparmışam, mənim uşağım xəstədir özü. Aparmışam, tapa bilməmişam. Mən də istəyərdim ki, mənim uşağım yaşda 10 yaşı var. Uşaq, o yaşda uşaqlar üçün xəstə, ruhu xəstə, psixiki xəstə bir yeri olsun ki, biz də uşağı göstərək. Əsəbləşəndə, nervi olsa olanda, əsəbləri yerində olmayanda onları göstərmək lazım, uşaqları göstərmək lazımdır. O da bizim rayonda yoxdur. İstəyərdik ki, bizim bölgəmizdə psixoloq olsun, biz də öz uşaqlarımızı göstərək, uşaqlarımızı müalicə eləsinlər. Bölgəmizdə psixoloq düzünü desək, yox dərəcəsindədir. Bəlkə də var, amma yox dərəcəsindədir. Mən uşağımı məktəb psixoloquna müraciət etmişəm və depressiyaya hal-hazırda qiymətlərlə bağlı, uşaqda müəyyən depresyon vəziyyətlərdən çıxışlarla bağlı məktəb psixoloquna, yalnız məktəb psixoloquna müraciət olmuşam. Çox valideynlər uşaqları düzgün tərbiyə eləməğin yollarını bilmirlər. Bilmirlər ki, uşaqlarla nə tər rəftar eləmək lazımdır, onları kiçik yaşlarında nə tər yetişdirmək lazımdır. Buna görə də əlbəttə ki, uşaqlar dəcəllik eləyir. Sonra cürbəcür mənfi vərdişlərə yiyələnirlər. Ona görə də valideyn əlbəttə ki, psixoloqla bir yerdə işləməlidir. Özündən asılı olmayaraq o uşaq ki, hirslənirsə, ağlayırsa, nəyisə çatışmır ki, ona aparmaq olar məncə. Rəyonda mən tanımıram. Məncə bu aşağıda vağzada var deyəsən bir psixoloq. Adını düzü bilmirəm, var. Məncə çoxlu səhərdə insanlar da ora müraciət edir. Məndə və mən qohumlarımda hələ ki, görməmişəm ki, uşağı psixoloqa aparsınlar. İndi uşağın psixoloqa aparması deyəndə mənim fikrimcə o valideyn özünün psixoloq olmalıdır, həm də uşağın. Yəni bu psixologiya barədə valideynlərin az çox elmi biliklər olsa, mən belə hesab edirəm ki, ya valideynin psixologa və övladının psixologa aparma ehtiyacı duyulmaz. Mən rastlaşmamışam düzünə qalsa, bəlkə də var. Yaxınlarımda eşitmişəm ki, aparıblar psixologa, amma mən heç vaxt aparmamışam. Nevropatologa aparmışam vaxtı-vaxtında. Yəni bu mütləq vacibdir. Analar buna biganə yanaşmasın. Hətta mənim də uşaqlarıma hiss edirəm ki, bəzi vaxtlar lazımdır. Əgər uşaq baxırsan ki, yəni nadinclik həddindən artıq çıxırsa, ya qeyri-adi hərəkətlər eləyirsə, artıq lazımdır. Çox ağlayırsa, hətta mən bir dəfə nevropatoloq aparanda uşağı, nevropatoloq belə bir söz dedi ki, dayanmadan bir saat ağlayırsa uşaq, artıq bunun psixoloqa ehtiyacı var. Sorğuya görə sakinlər də psixoloqların olmasını vacib sayır, amma onların azlığından şikayətlənirlər. Daşınmaz əmlakın qeydiyyatı üçün ödənilən məbləğə gəldikdə isə müsahiblər onun azaldılmasını istəyirlər. Bugünlük bu qədər. Regionun cavabını izləyin.